Ermənilərin Azərbaycan ərazisindəki belə davranışları hədsizlikdir və onların yerində oturtmaq üçün rəsmi Bakının bütün zəruri tədbirləri görməyə kifayət qədər haqqı var. Azərbaycan Respublikası Xocavənd rayonunun hələ ki Rusiya hərbi kontingentinin himayəsi altındakı separatçı erməni rejiminin nəzarətində qalan Qırmızı Bazar qəsəbəsindəki ermənilər Azərbaycan maşın karvanının qarşısını kəsməyə cəhd göstəriblər. Moderator az xəbər verir ki, bu barədə Ermənistanın News Am saytına Xan kəndindəki kriminal xuntanın qanunsuz qanunverici orqanının qondarma deputatı Silk Akopyan danışıb. Onun sözlərinə görə qəsəbədən hər gün onlarla avtomobil karvanının keçməsi erməni sakinləri qıcıqlandırır. Onlar etiraz edirlər ki, nəyə görə biz Kəlbəcərdən keçib Ermənistana gedə bilmirik. Ancaq azərbaycanlılar Qırmızı Bazardan keçib Şuşaya gedirlər. Onlar belə cəhdləri hər gün edəcəklərini bildiriblər. Videodan da göründüyü kimi ermənilər bir minik avtomobilinin qarşısını kəsib. Lakin onların ətrafında Rusiyanın sülh məramlı formasındakı hərbçiləri də görünür. Yəqin ki, qısa danışıqlardan sonra ekstremist ilkçi baxışlı ermənilər yolu açmağa məcbur olublar. Ermənilərin Azərbaycan ərazisindəki belə davranışları hədsizlikdir. Və onları yerində oturtmaq üçün rəsmi Bakının Rusiya hərbi kontingentinin komandanlığı vasitəsilə bütün zəruri tədbirləri görməyə kifayət qədər haqqı var.